geç gördüm mesajınızı. Tercüman, ben inşallah sizinle bağlı yazmışam. Ben özüm qayıdan kimi bu Şuşaya səfərimizdə qeyd edib sizi də dəvət edəcəm. Özüm şəxsən dəvət edəcəm sizi. Bir neçə gün bundan əvvəl vəfat etmiş millət vəkili Qənirə Paşayeva ilə bağlı səs yazısı yayılıb. Yayılan səs yazısında deputat xanım ağır əməliyyat keçirdiyini bildirir. Səs yazısı ilə bağlı News 24 AZ-a açıqlama verən Qənirə Paşayevanın əmsi Qəzənfər Paşayev bildirib ki, sözü gedən əməliyyat uzun zaman öncə olub. Həmin əməliyyat çoxdan olub, mən də bu barədə eşitmişəm, ancaq nə əməliyyatı keçirdiyini dəqiq bilmirəm. Xatırladaq ki, Qənirə Paşayevanın bloger Elçin Lemberanski atdığı Səs yazısında özünün Türkiyədə ağır əməliyyat keçirdiyini, günlərdir xəstəxanada qaldığını, həkimlər tərəfindən yeni evə yazıldığını bildirib. O, səs yazısında ağır əməliyyatdan sonra Bakıya qayıtdığını, bacısının evində olduğunu qeyd edib. Mən bir neçə gün əvvəl İstanbulda bir ağır əməliyyat keçirmişəm. Ona görə nə telefonlara baxırdım, xəstəxanadaydım. Bugün evə göndərildim. Səs yazısında blogerin deputat xanımdan Şuşaya səfərlə bağlı xahiş etdiyi məlum olur.